Bakı metropoliteni Novruz bayramı günlərində gücləndirilmiş iş rejimi şəraitində çalışacaq. Gücləndirilmiş iş rejimi dedikdə əlavə işçi qüvvələr və texniki vasitələr nəzərdə tutulur. Bakı metropolitini bayram günləri ərzində ehtiyat qatarlar da nəzərdə tutub, zərurət yaranacağı təqdirdə həmin qatarlar xəttə buraxılacaq. Bundan əlavə bilirsiniz ki, Novruz bayramının xüsusiyyəti ondan ibarətdir ki, şənliklərimiz şəhərin müxtəlif güşələrində davam edir. Bu səbəbdən Bakı metropolitinin bütün stansiyalarında əlavə növbətçilik rejimi fəaliyyət göstərəcək və bütün bu günlər ərzində əminəm ki, sərnişinlərimiz tam rahat, təhlükəsiz şəraitdə metropolitindən istifadə edə bilərlər.